bizim çətin iki nəfərlər. Bizdə olan məlumata görə biri hələ yaralıdır, amma deyirlər ölübdür. Rayon rəhbərləri bədnam qonşularımızla danışırlar. Saat 4-də onların nümayəndələri gəlib. Söhbət əsnasında bunların meydimizi qaytarmaq məsələsi həll olunmalıdır. Bu iki nəfərin? Bu iki nəfərin bəli. Amma bugün saat 12 demişdilər, sözlərinə düz gəlmədilər. Dünən yox, sırayın bizimkinlər humanitçəsinə hərəkət edərək saxlanılmış erməni əsirini razılığa gələrək qaytarır. Onlar isə yenə də öz sözlərindən qaçaraq sözlərinə əməl eləməyib bizdən götürülən əsirlərimizi qaytarmayacaq. O, üzr istəyirəm, o bir nəfər erməni əsiri sizdədir? Yox, dünən yox, sırayın veribdilər. Bizim nümayəndələrimiz, milli ordunun nümayəndələri onu təhvil veribdilər. Elə belə? Bəli, elə belə. Kişi sözündən ki, onlar qaytaracaqlar, inanıblar. Bunlar da indi özlərinə əməl eləmərək açıqlar sözlərindən. Görürsünüz, bu bizim milli ordu da, yeni rəhbərlər də, nə hayranlar var, adam da erməniyə inanırlar. Yalançılar kimsə. İkisi görkür indi, bəyələr onlar, müsəlmanın bir sözü var, ilan ulduz görməsə ölməz. Ondan diplomatik söhbəti qurtarmaq lazımdır. Qana qanla cavab vermək lazımdır, başqa şey lazımdır. Они искали три поголовья скота. За ним шли. И на глубине 200 метров на нашей территории, и они наткнулись на ваших боевиков, которые сидели у костра на нашей земле. Да, костер был. Извините, пожалуйста. На нашей территории на глубине 200 метров все это было. И ни один наш выстрел не был. Никто же их не заставил. А это как-то... Сатурян, они наши были в обходе, на нашей территории. 200 метров. Шли искать скот. И вы так, вы говорите, вы себя таким бедным представляете, как будто мы все это начали. Нельзя же так. До сих пор у нас все время разговор был откровенный. Мы в течение месяца так встречаемся. Вот именно. У нас разговор всегда был откровенный. Ну, видимо, будет это последняя встреча, я думаю, если мы так пойдем. Мы создали вам условия для того, чтобы вы работали. Так же нельзя. Мы пошли друг другу навстречу. Все было нормально. Кто нарушил? Вы. Надо быть таким извергом, трупы воровать. Потому что наши ребята попали в засаду. Вот вы говорите, где вот это... Слушай, вчера, позавчера, да позавчера, здесь сколько-то народ работал. И мы не мешали. Вы знаете, мы могли бы. Мы сколько раз я приехал сюда, сколько раз мы сидели, разговаривали. Мы разговаривали, что ты... Костер мы видели? Костер видели. Костер на нашей территории находится. Да, на нашей. Костер разожгли ваши ребята. Ровно, ровно в 5 метров от костра. Ну, прошли на нашу территорию, бог с вами. Зачем людей стрелять? Зачем людей убивать? Тем более накануне, буквально за день, мы вернули вам ребенка целого, ну, невредимого. Вот видите, какой... Вот и ответ. Вот наш шаг, и вот действие с вашей стороны. Разговор идет, во-первых, сейчас о наших трупах. Жив ли, труп ли? Ну вот я это и говорю господину Зейналову, чтобы мы три группы организовали, чтобы по весь этой... зоне искать. Чего искать? Взяли, верните. Ну, и вот чего искать-то? Как это не так? Как это если не везли, так? Если бы сразу везли бы, вы знаете, то вот люди... Что, мы откуда приехали, что ли? Мы не скажем, что вот деревня. Деревня не знает, кто боевики были. Ну, скажите боевикам, дайте наши трупы. Боевики кто в какой позиции стоят, говорят, место пока нет. Вы давайте, пожалуйста, чтобы не доводить до худших времен нашей беседы и переговоры, давайте наши трупы. Мы вам гарантируем, трупы не дадите, вы придете к нам за вашими трупами. Aprelin 18-i axşam saat 7. Tavuz rayonunun Bozqurtlar adlanan dəstəsinin nümayəndələri ilə görüş yerinə yollandıq. Ermənilər görüşə gəlmədilər. Və görəndə ki, ermənilər bizim meyitləri elə-belə qaytarmayacaqlar, Bozqurtların dəstəsi axşam əməliyyata yollandı. Aprelin 19-unda
Səhər saat 8-də əməliyyatdan qayıdanda dəstə ermənilər tərəfdən atəşə tutuldu. Amma lazım olan cavabını da aldı. Və nəhayət, saat 10-da bozqurtlar sağ-salamat əməliyyatı başa vurub, əli dolu hərbi hissələrinə qayıtdılar. Bu əməliyyatdan sonra ermənilər bildirdilər ki, meyitlərimizi qaytarmağa hazırdılar. Ancaq bir xahişi var. Görüş Tovuzda yox, Axtafanın Tatlı kəndinin yaxınlığında olsun. Saat 17-də biz oraya yollandıq. Biz dünən bütün günü çalışırdıq. Onlarla danışığa girək, bu danışıq vasitəsilə bizim iki meyidimizi qaytaraq. Onlar razılığa getmirdi. Biz məcbur olduq dünənləri gecə etibarın dəstəsinin gedək öz meyitlərimizi gətirək. Düşdük təliyə, Zasadaya. Zasadaya düşəndə vuruşma oldu, ermənilərdən 5 nəfəri öldürdülər. O birisi sahədə də başqa bir Zasadaya düşdülər bizimkilər, orada da bizimkilər mühasirədən çıxanda 6 nəfəri öldürdülər. Deməli, bu gecə bizimkilər 6 nəfər ermənilərdən öldürüblər. İndi bu 11 nəfər öldürüləndən sonra bunlar bütün səhər əl-ayağa düşüblər. Bu insanlıqdır. Nə lazım idi? Dünən bizim meyitləri verirdiniz ki, bu gecədə biz sizin 12 meyidinizi, 11 meyidinizi qoymayıydıq. Gücü hiss eləyəndən sonra başlayırlar. Dünənləri biz bu meyitlərin dalınla 5 dəfə getmişik. 5 dəfə bizi anlattılar 1 saatdan, 2 saatdan. Biz onlara rəsmi dedik. Əgər belələsəniz, biz də sizdən başqa cür danışacaq. Yaxınlığı saat 17. Görüşdə Tavuz rayonunun rəhbərləri ilə birlikdə Axtafa rayonunun rəhbərləri və Qazaqlı Alif də iştirak edirdi. Uzun söhbətdən sonra, axşam saat 7-də ermənilər bizim qardaşlarımızın meyitlərini qaytardılar. Bilirəm, kəfin olsa da biz bunu görməliyik. Qaytarılan meyitlər tanınmaz hala salınmışdı. Onların qulaqları kəsilmiş, bədənləri isə bıçaqla doğram-doğram edilmişdi. Azərbaycanın iki oğlu da vətən uğrunda bu mübarizənin qurbanı oldular. Allah onlara rəhmət eləsin. Ancaq onların qanı yerdə qalmadı. Həmin gecə Tovuz rayonunda yerləşən milli ordunun dəstəsi və bozqurtların dəstəsi ermənilərin hərbi nöqtələrini elə atəşə tutdular ki, kətin ermənilər bu atəşdən sonra bu yaxında özlərinə gələ bilsinlər. Zənli bəldənən mahnı oxumağa başlayırıq, qorla başlasınlar. Aprelin 20-sində səhər Azərbaycanın milli ordusunun Tovuz rayonunda yerləşən Bozqurtlar adlanan xüsusi bölməsi ilə yaxından tanışdı.